Məlum olub ki, indiyə qədər Tehranda 15, Ərdəbildə 6, Kirmanşah və İsfahanda 2, Məşhəd və Şahinşəhr şəhərlərinin hər birində bir qız məktəbinə kimyəvi hücum olub. Ərdəbildə tibb mərkəzləri qəsdən zəhərlənmiş şagirdlərlə doldu. Son 2 gündə 400-dən çox şagird zəhərlənmə diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Cənubi Azərbaycanın Aslandüz şəhərində də qızlar məktəbində şagirdlər zəhərlənib. Huşsuz vəziyyətdə olan 48 şagird xəstəxanaya yerləşdirilib. Kələcin Texniki Peşə Universitetinin qızlar yataqxanasına da zəhərli qazla hücum edilib. Əraziyə gələn təcili yardım briqadası bəzi tələbələri zəhərlənmə və boğulma əlamətləri ilə xəstəxanaya aparıb. Məlumatlara görə bu hücum yataqxananın damından edilib. Qeyd edək ki, İranda tələbələrin zəhərlənməsi hallarının davam etməsi geniş reaksiyalara səbəb olub. Bu hücumların başlanmasından 3 ay keçməsinə baxmayaraq, hakimiyyət rəsmiləri hücumların icraçıları və səbəbləri barədə heç bir ipucu əldə etmədiklərini iddia edirlər. Elə bu səbəbdən də zəhərlənmə hallarında hakim rejimin maraqlı olduğu iddia edilir. Bu hadisə hakimiyyətə qarşı etirazları yenidən alovlandırıb. Tehranda zəhərlənən qızların valideynləri və yaxınları hökumətə qarşı ölüm şüarları səsləndiriblər. Hakimiyyətə qarşı kütləvi etirazlar İsfahan, Sistem və Bəlucistanda da keçirilib. Aksiya iştirakçıları bütün vətəndaşları onlara qoşulmağa çağırıb və Əli Xamneyə ölüm arzulayan şüarlar səsləndiriblər. Qız şagirdlərin zəhərlənməsi hallarının artması bu işdə əli olduğu düşünülən radikal bəsic qüvvələrinə qarşı qəzəbi daha da artırıb. Ölkənin bir sıra şəhərlərində bəsic qüvvələrinin bazalarına od vurulub. Qeyd edək ki, BMT-nin UNICEF təşkilatı da İranın müxtəlif şəhərlərində qız tələbələrin ardıcıl zəhərlənməsinə reaksiya verib. Bildirilib ki, məktəblər uşaqların təhlükəsiz və qorunan bir mühitdə öyrənə biləcəkləri müqəddəs məkandır. Bu hadisələr son 10 illiklərdə uşaqların, xüsusən də qızların ali təhsil almaq imkanlarına mənfi təsir göstərə bilər. Bəxtiyar Fətullayev, ATV Xəbər.